Nur, yemeğin nerede kaldı? Azizim 5 dakika hazırdı. Kaçan teze yumuştu. Nur. Bu lekeni necə aparacağım? Nur. Nəmər vursalmısan? Nur xalçayma şirkətində deyirəm də. Bak, gələcəklər, götürəcəklər, aparıb yuyub, geri gətirəcəklər. Nur təmizlik xalçayma şirkəti xalçaların, divan köksuların, pərdə tüllərin, sintifon yorğanların, yun yorğan döşək və matrasların təmizlənməsini həyata keçirir. Xalçalar yuyulur, qurudulur və ətirlənərək ünvana çatdırılır. Ən sərfəli qiymətə, ən təmiz xidmət yalnız bizdə. Nur, təmiz və ətirli. Nur təmizlik xalça yuma. Evimiz təmizlik və təravətə qərq olsun.